Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Milli Məclisin həbsdə olan sabiq deputatı Rafael Cəbrayılov vəfat edib. Bu barədə reportu onun yaxınları məlumat verib. Ədliyyə Nazirliyinin penitensiyar xidmətinin müalicə müəssisəsində koronavirustan dünyasını dəyişib. Qeyd edək ki, Milli Məclisin 4-cü və 5-ci çağırış deputatı olmuş Cəbrayılov Rafael Kamil oğlunun öz qulluq mövqeyindən istifadə edərək külli miqdarda ziyan vurmaqla dələduzluq törətməsi və digər faktlar üzrə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində cinayət işi başlanmaqla ibtidai istintaq aparılıb. Aparılan ibtidai istintaq zamanı Rafael Cəbrayılovun həmin vəzifədə olarkən qardaşı Cəbrayılov Rauf Kamil oğlu tərəfindən Bakı şəhər sakininə satılan Bakı şəhəri Binəqədi rayonu. Rəsulzadə küçəsində yerləşən 2 hektar torpaq sahəsindən mülkiyyət hüquqlarının dövlət qeydiyyatına alınması barədə çıxarışın əldə edilməsində köməklik göstərilməsi ilə əlaqədar ona müraciət etmiş vətəndaşa bu barədə yalandan vəd edərək. Həmin adla sözü gedən vətəndaşdan 240 min manat məbləğində pul vəsaitini alıb şəxsi ehtiyaclarına sərf etməsinə və bununla da vətəndaşa külli miqdarda ziyan vurmasına əsaslı şübhələr müəyyən edilib. Qeyd edilən qanunsuz hərəkətləri ilə Rafael Cəbrayılovun deputatların fəaliyyətinin tənzimlənməsi sahəsində qüvvədə olan qanunvericiliyin tələblərini əsasən vəzifələrini yerinə yetirməli olduğu halda öz qulluq mövqeyindən istifadə etməklə aldatmaq və etibardan sui-istifadə etmə yolu ilə özgə əmlakını ələ keçirməsinə dair əldə edilmiş kifayət qədər sübutlarla əsaslar müəyyən olunduğundan ona Cinayət Məcəlləsinin 178.3.2-ci maddəsi ilə ittiham elan edilib və barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Onun cinayət işinə hazırda Bakı Ağır Cinayətlər Məhkəməsində baxılır. Xatırladaq ki, zərər çəkmiş şəxslərdən biri məşhur iş adamı Şərulu İsfəndiyar kimi tanınan İsfəndiyar Axundovdur.